Gələn ildən etibarən yerli və xarici turistlər Azərbaycanın incisi sayılan Göygölə rahat və təhlükəsiz getmək imkanı əldə edəcəklər. Çünki Gəncə-Göygöl yolunun əsaslı şəkildə yenidən qurulmasına başlanılıb. Göygölə aparan magistral 4-cü texniki dərəcədən 3-cü texniki dərəcəli yola uyğun yenilənir. Dağlıq reliefə malik olan ərazidə avtomobillərin rahat hərəkətini təmin etmək üçün yol yatağının və ehtiyat çiyinlərinin ölçüləri 8 metrdən 12 metrə qədər genişləndirilir. Yolun Göygölün Aşıqlı kənd ərazisindən keçən hissəsinin 2-ci kilometrliyindəki sərt döngələrdə beton sədlər çəkilir. Layihəyə uyğun olaraq yolda yerüstü 7, yeraltı isə 19 müxtəlif diametrli su ötürücü borular quraşdırılacaq. Ağsu çayı üzərində uzunluğu 15 metr olan körpü yenidən qurulacaq. Qışlar laf köməklidir, barlar çəkilib, yaxşıdır, enlənib. Çox qəşək, çox razıyıq adamım. Əvvəldən biraz dar idi, maşın gediş-gəlişi sıxılıq eləyirdi. İndi şükür, yaxşıdır, yekələndiriblər, yaxşı iş görürlər. Prezident İlham Əliyevin tapşırığına əsasən əsaslı şəkildə yenidən tikiləcək yolun ümumi uzunluğu 38,4 kilometrdir. Dağlar gözəli Göygölə gedən yol iki mərhələdə inşa olunur. Birinci mərhələ 16,4 kilometrə əhatə edəcək və 2018-ci ilin iyununda Yeni Zot kəndində tamamlanacaq. Gələn ilin sonuna kimi isə Göygölədə olan 22 kilometrlik hissə təhvil veriləcək. Nəticədə turistlərin istifadəsi üçün əlverişli şərait, kənd əhalisinin kənd təsərrüfatı məhsullarını bazarlara çıxarmaq üçün imkan yaranacaq. Gülnar Fazilqızı, Xalik Qurbanlı, Göygöl.